Daxil İşlər Nazirliyinə son dövrlərdə əsasən sosial şəbəkələrdə maliyyə piramidası şəklində şəbəkə quraraq dələduzluq sxemi yaradıb vətəndaşların külli miqdarda pul vəsaitlərinin ələ keçirildiyi barədə zərər çəkənlərdən çoxsaylı şikayətlər daxil olub. Bu məlumatlar Nazirliyin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində hər tərəflə araşdırılıb və təhlil edilib. Araşdırma zamanı Azərbaycanda son dövrlər, xüsusən internet istifadəçiləri arasında əsası 2018-ci ildə xarici ölkələrdən birində qoyulan Crowd 1 dələduzluq sisteminin toruna düşən şəxslərin üstünlük təşkil etdiyi müəyyən edilib. Baş idarənin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri nəticəsində ölkə ərazisində yayılmış Crowd 1 dələduzluq sisteminə rəhbərlik edən şəxslər müəyyən edilib. Qeyd olunan beynəlxalq dələduzluq piramida sistemini təşkil etməklə ona rəhbərlik edən Habil Bədəlov və digər 5 şəxs ətrafında əməliyyat texniki tədbirlər keçirilib, dəstənin cinayət əməlləri barədə sübutlar toplanılıb. Şəbəkəyə rəhbərlik edən Habil Bədəlov və üzvləri Amin Hüseynov, Əlüfsət Mazandarov, Səbahir Fərzəliyev, Yasin Əmirli və Göyçək Dünyamalıyeva qısa zamanda saxlanılaraq baş idarəyə gətirilib və onlar ilkin izahatlarında Crowd 1-in piramida dələduzluq sxemi olduğunu etiraf ediblər. Onlara məxsus Bakı və Gəncə şəhərlərində yerləşən ofislərə baxış keçirilən zaman iş üzrə əhəmiyyət kəsb edən elektron sübutlar aşkar olunaraq götürülüb. Araşdırma zamanı məlum olub ki, onlar dələduzluq piramidasına bu müddət ərzində xeyli sayda vətəndaşı cəlb edə biliblər. Dəstə üzvləri onlara müraciət edən şəxsləri güya beynəlxalq şirkətə investisiya qoyduqlarını və bu işdən yüksək qazanc əldə edəcəklərini inandıraraq vətəndaşların etibarından sui-istifadə etməklə aldadıblar. Piramidaya qoşulan şəxslərə əvvəlcədən vəd olunub ki, 3 fərqli paketlərdən birini əldə etdikdə oyun, təhsil, turizm və s. sahələrlə əlaqəli platformalarda endirimlər, eləcə də Crowd 1-ə cəlb etdikləri hər bir şəxsə görə, həmçinin qoşulma üçün ödədikləri pullardan aylıq gəlir şəklində ödənişlər əldə edəcəklər. Müəyyən edilib ki, dələduz şəbəkə tərəfindən təklif olunan platformaların heç biri fəaliyyət göstərmir. 10 minə yaxın mən pul ödəmişəm, mən bu səhifəni almağa görə. Okey, mən niçin təklif edeyim? Yox, yəni onda belə çıxır ki, mən bu boş-boş nə vermişəm bu qədər pulu. 200 dirişdiyi. Yəni burada belə bir söhbət yox idi. Sadəcə şirkətdəki aktivlik tələb edirəm, ona görə də müəyyən qədər belə şərtlər qoydu. İndi bunda belə çıxır ki, mən pulumu boş-boş çölə atmışam ki, qardaş. Yəni bu düzgün deyil axı. Həmçinin vətəndaşlara Crowd 1 şəbəkəsinə ödənilən pullardan vəd olunan gəlirlər həmin şəbəkə daxilində istifadəçilərin hesablarında göstərilsə də, o pulları nağdlaşdırmaq və ya bank kartlarını köçürmək mümkün deyil. Crowd 1 zərər çəkənlərə 99 avrodan 2499 avroya qədər ödəniş paketləri təklif edib. Faktla bağlı Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, mütəşəkkil dəstənin başçısı Habil Bədəlov və digər 5 nəfər istintaqa cəlb edilib. Onların barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Göstərilən xüsusatların tam hər tərəfli araşdırılması, həmçinin dəstənin digər üzvlərinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir.